Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrefil enbiya ve mursalin. Ala seyyidina nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecmain. Rabbi şrah li sadri ve yessir li emri ve ahlul uqdatan min lisani yefqahu qawli. Birincisi, əziz və dəyərli qardaşlarım, dəyərli müsəlmanlar, ilk öncə özümə, sonra sizin hər birinizə uca böyük olan Rəbbimizdən haqq təqvası ilə qorxmağı nəsihət edirəm. Həqiqətən də Allah Subhanahu wa Ta'ala mübarək kitabında buyurur ki, sizin ən hörmətliniz Allahın dərgahında Allahdan ən çox qorxanınızdır, yəni təqvalı olanınızdır. Uca və böyük olan Rəbbimizdən qorxmaq, Allah Subhanahu wa Ta'ala'nın üzərimizdə olan əmrlərini yerinə yetirmək, nəyi ki bizlərə qadağan edibsə, nədən ki çəkinməyə əmr edibsə, o şeylərdən uzaq durmaqla bu sifəti qazanmaq olar. Və ilk öncə Rəbbimizə sonsuz sayıda həmd sənalar olsun ki, yəni Allah Subhanahu wa Ta'ala bizə belə bir fürsət verib, bu cürə toplanırıq. Rəbbimizi və onun üzərimizdə olan nemətləri xatırlayırıq. Peyğəmbər sallallahu aleyhi ve sellem'i xatırlayırıq. Bu böyük bir nemətdir. Və buna görə Allah Ta'ala'ya sonsuz sayıda həmd sənalar olsun. Və dua edirəm ki, Allah Ta'ala bu dərslərimizi İslam ümməti üçün, Muhammed ümməti üçün xeyirli, faydalı və bərəkətli dərslərdən etsin. Bugünkü mövzumuz böyük günahlardan biri barəsində danışacaq. Hansı ki, bu böyük günah özü ilə bərabər digər böyük günahlara yol açır. Və özü ilə bərabər digər böyük günahları da gətirir. Bu da həsəddir, həsəd. İnsanın həsəd aparmasıdır. Həsəd ilə var qibtə. Qibtə tam başqa bir şeydir. Qibtə etməyi Peyğəmbər sallallahu aleyhi ve sellem bizlərə icazə verib müəyyən bir hallarda və o barədə deyə danışacağıq. Lakin həsədin özü isə böyük günahlardandır, qardaşlarım. Və həsəd olduqca çirkin, pis bir xislətdir. Hansı ki, necə ki bu barədə Şeyxülislam İbn Teymiyyə rahimehullah deyərdi ki, yəni həsəd hər bir insanda var. Lakin görürsən ki, əxlaqlı insan o həsədi içində boğa bilir. Yəni onu biruza vermir, göstərmir. Amma əxlaqdan zəif olan, əxlaqdan yoxsun olan birisi isə görürsən ki, o həsədi dərhal içində olan həsədi dərhal biruza verir və üzə çıxardır. Ona görə də deyirlər ki, həsəd başqasında olan nemətlərin Allahın bir kimsəyə rəhməti ilə verdiyi nemətin itməsini, yox olmasını istəməkdir. Həmin nemətin həsəd aparan şəxsdə olub olmaması şərt deyil. Ona görə də deyilir ki, həsəd Allah Taala'nın bir kimsəyə verdiyi, hər hansısa bir rəhməti ilə verdiyi bir nemətin ondan itməsinin, yox olmasını Allahdan arzulamaqdır, istəməkdir. Yəni həsəd budur. Və necə ki Şeyxülislam İbn Teymiyyə rahimehullah isə deyərdi ki, həsəd qarşı tərəfdə olan nemətin olmamasını arzulamaqdır. Bu nemətlər də istənilən bir şey ola bilər. Yəni Allah Taala'nın o kimsəyə bəxş etdiyi istənilən bir şey ola bilər. Elm də ola bilər, hər hansısa bir dünyavi nemətlər də ola bilər, mülk də ola bilər, vəzifə də ola bilər, var dövlət də ola bilər. Hansı ki, həsəd edən insan onunla olan o nemətlərin yox olmasını və yaxud da məhv olmasını istəyir, arzulayır. Ona görə də Allah Subhanahu wa Ta'ala Quran-ı Kərimdə həsəd aparanın həsədinin şərindən Allaha sığınmağı bizə əmr edib. Necə ki, Fələq surəsində 5-ci ayətində buyurur Allah Taala. Həsidin izə həsəd. Həsəd aparanın həsədinin şərrindən Allaha sığınmağı Allah Taala bizə əmr edir. Yəni baxın ki, bu nə qədər çirkin bir əməldir ki, Allah Subhanahu Taala bu günahı Quran-ı Kərimdə Fələq surəsində qeyd edir və deyir ki, bundan Allaha sığının. Çünki pis xislətdir. Gəlib ki, hədislərdə ki, Allah Resulü sallallahu aleyhi ve sellem buyurardı ki, Resulullah sallallahu aleyhi ve sellem buyurur ki, sizə əvvəlkilərin olan, yəni əvvəlkilərdə olan 2 dənə xəstəlik keçibdir. Və sonra Allah Resulü buyurur ki, o xəstəlik biri həsəddir,
biri isə kin, kudurət, nifrətdir. Başqa bir hədisdə isə gəlib ki, Allah Rasulü buyurur ki, həsəddən çəkinin. Həqiqətən də həsəd yaxşı əməlləri atəşin odunu yandırdığı kimi insanın əməllərini, savabları nə edir? Yandırır. Necə ki, atəş odunu yandırdığı kimi, külə döndərdiyi kimi, həsəd aparmaq da insanın savablarını, əməllərini aparır. Həsəd etməyə alimlər deyirlər ki, Allah Taala'nın qədərinə qarşı çıxmaqdır. Həsəd aparmaq Allahın qədərinə qarşı çıxmaqdır. Çünki Allah Subhanahu Taala kiməsə var dövlət bəxş edibsə, kiməsə elm bəxş edibsə, bu Allah Taala'nın lütfüdür o insana qarşı. Bunu Allah Taala ona verib. Səndə olmadığına görə sən ona həsəd aparırsan. Bu gün Allahın qədərinə qarşı çıxırsan ki, niyə onda var, məndə yoxdur. Yəni baxın görün bir dənə həsəd nə boyda günahları özünə cəlb edir. Ona görə də deyir ki, alimlər deyirlər ki, həsəd aparan həmişə həsəd apardığı adamın haqqını yeyir. Həsəd aparan həsəd etdiyi insanın həmişə haqqını yeyir. Yəni ona halal olmayan şeyləri danışır. Çünki tək həsəd aparmaqla, paxıllıq etməklə bitmir ki bu. Başlayır onun haqqında yalan danışmağa, onu gözür götürməməyə, qeybət etməyə, hətta həsəd apardığı şəxsin başlayır sirlərini araşdırmağa. Çünki istəmir də, ürəyi partlayır ki, onda bu var, o həmişə yüksəkdədir, həmişə onu çağırırlar, həmişə ona hörmət edirlər, həmişə onu qabağa buraxırlar. Mən qalmışam kənarda, istər-istəməz başlayır ona qarşı nə etməyə, o həsəd ona qarşı pis addımları atmağa nə edir? Vadar edir. Necə ki, Yusuf əleyhissalamın qardaşları Yusufu nə etdilər? Qul kimi satdılar. Həsəddən, paxıllıqdan. Çünki ataları Yusufu daha çox sevirdi. Ən kiçik oğullarından idi Yaqub əleyhissalamın və onu daha çox sevdiyi üçün digər qardaşları həsəddən, paxıllıqdan onu nə etdilər? Atdılar quyunun içərisinə və atasına da gəlib yalan məlumat verdilər. Baxın, görün bir dənə həsəd doğma qardaşları, öz doğma qardaşını nə etdi? Atdılar quyunun içinə. Və atalarına da gəlib yalan danışdılar ki, canavar yiyib onu. Allahu Akbar. Və yaxud da İblisin Adəm əleyhissalama səcdə etməməsinin səbəblərindən biri də həsəd idi. Mən ondan daha nədir? Üstünəm. Çünki sən məni atəşdən, onu isə oddan xəlq etmisən. Ona görə də həsəd, qardaşlarım, olduqca çirkin bir əməldir. Necə ki, Allah Taala Nisa surəsində buyurur ki, yoxsa onlar Allahın öz neymətlərindən bəxş etdiyi şeylərə görə insanlara həsəd mi aparacaqlar? Əgər Allahın neymətlərini saymaq istəsəniz, onları sayıb qurtara bilməzsiniz. Həqiqətən də Allah Subhanahu Taala bağışlayan və rəhm edəndir. Ona görə də insan, həsəd edən insan özünü müalicə etməyə çalışmalıdır. Öz qəlbində, öz nəfsində olan o pis xisləti içindən çıxarmağa çalışmalıdır. Müalicəsi də tövbə etməklə, Allaha qayıtmaqla, həsəd apardığın insanın əksinə, yaxşı şeylərini danışmaqla, onun barəsində xoş olan sözlər deməklə insan öz-özünü nə edir? Müalicə edirsən. Yəni bir şey insan yadında saxlamalıdır. Sən əgər kiməsə həsəd aparırsansa, həsəd apardığın insan olur məzlum. Sən isə olursan kim? Zalim, zülm edən olursan. Hara fırlatsan da o udacaq. Çünki sənin savabların gedəcək qiyamət günü ona. Sənin savabların və o da məzlumdur. Zülm etdiyinə görə ona əllərini açıb Allah Subhanahu dua etsə, onunla Allah arasında bir pərdə yoxdur duaların. Ona görə də həsəd aparan insan çalışmalıdır ki, öz qəlbini etsin, müalicə etsin və həsəddən təmizləsin. Ona görə də alimlər bölüblər, qardaşlarım. Məsələn, deyirlər ki, Allah Subhanahu Taala'nın hər hansı bir kimsəyə verdiyi nemətlərə həsəd aparmaq və onu əldə olunması üçün səy göstərmək. Mesela Allah Taala kiməsə nə isə veribsə, bəxş edibsə,
onu əldə etmək üçün nə etmək? Sər göstərsən. Yəni həm paxıllıqdan əlavə çalışırsan ki, onu nə edəsən, əldə etdiklərini onun əlindən alasan. Müxtəlif yollarla, hilə ilə, yalanla, onu gözdən salmaqla. Sonra alimlər deyirlər ki, Allah Taala'nın hər hansı bir kimsəyə verdiyi nemətlərə həsəd aparmaq və onu əldə etməyi istəmək. Bir var, insan sadəcə istəyir, bir də var, insan nədir? İstəməklə bərabər nə isə bir hərəkət edir, onu əldə etmək üçün. Və həmçinin Allah Taala'nın hər hansı bir insana verdiyi nemətə həsəd aparmaq və onun məhv olmasını, yox olmasını istəmək. O qədər paxıllıq edir ki, dua edir ki, yox olsun ondakı o nemətlər. Yəni, ondakı o elm geçsin, ondakı o var dövlət geçsin, hər şey geçsin. Çünki paxıllığından anlayır. Ürəyi partlayır. Ona görə də həsəd yəni çox insanın əxlaqını, xislətini pozan bir günahdır, pozan bir günah. Və necə ki, Əbul Abbas Səhl ibn Səd Əs-Səidi radiyallahu anh deyir ki, bir nəfər Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəlib və deyir ki, ey Allahın Rasulü, mənə elə bir əməl öyrətdi, onu etdikdə həm Allah məni sevsin, həm də insanlar məni sevsinlər. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, dünyaya zahid ol. Allah Taala səni sevəcək. Bu insanı, bu hədis insanı o həsəddən, paxıllıqdan, pis xislətlərdən təmizləyən bir hədisdir. Ki, insan dünyaya zahid olduqda Allah Subhanahu taala onu sevəcək. Və sonra insanların sevməsi üçün nə edin? İnsanların əlində olana zahid ol, insanlar səni sevəcəklər. Yəni, insanların əlində olanlara göz dikmə. Varına, dövlətinə, puluna, elminə, gözəlliyinə göz dikmə. Elhamdülillah, Allah Subhanahu taala ona lütf eləyibsə, demək Allahın rəhmətidir. O məşhur bir hədisdə sahabələr gəlirlər Peyğəmbər sallallahu əleyhi və səlləm yanına və deyirlər ki, ya Rasulullah, biz varlı sahabələr öz varlarından sədəqə verməklə çox savab qazanır. Amma bizim pulumuz yoxdur, kasıb sahabələr. Bizim pulumuz yoxdur ki, verək daha çox savab qazanır. Və Allah Rasulü deyir ki, istəyirsə elə şeylər öyrədim ki, sizə bu şeyləri etməklə siz keçəcəksiniz onları savabda. Və onlar deyirlər ki, öyrət bizi ya Rasulullah. Və Peyğəmbər sallallahu əleyhi və səlləm öyrədir onlara. Subhanallah, elhamdülillah, Allahu ekber, la ilahe illallah. Bunlar hamısı deyir savabdır. Və bunlara edin keçəcəksiniz onları. İndi bunlar başlayırlar bunu etməyə, onlar da eşidirlər axı. Varlı sahabələr bu sözləri eşidirlər və onlar da başlayırlar etməyə. Və sonra yenidən gəlirlər Allah Rasulunun yanına və deyirlər ki, ya Rasulullah, sən öyrətdiklərini biz etdik, onlar da eşitdilər və onlar da başladılar etməyə. Yenə də bizi ötdülər, yenə də bizi nədir? Xeyirdə keçdilər önə. Və Allah Rasulü nədir? Bu Allahın lütfüdür, onu istədiyinə verir, vəssalam. Yəni, bu Allahın nemətidir. Allah Taala kimisə görürsən varlı edir, kimisə gözəl edir, kimisə boylu buxunlu edir, kimisə görürsən elmli edir. Bu şeylər sənə verilməyibsə, ona görə də həsəd aparmaq olmaz. Çünki həsəd dediyimiz kimi tək həsəd etməklə kifayətlənmirsən, ardınca digər böyük günahları da gətirmiş olur. Və necə ki, gəlib ki, Yahudi və xaçpərəstlərin müsəlmanlara olan həsədi barəsində Allah Taala Bəqərə surəsində xəbər verir bizə. Kitab əhlinin bir çoxu həqiqət onlara bəlli olduqdan sonra belə təbiətlərindəki həsəd, paxallıq ucbatından sizindir iman gətirmiş olduğunuz halda yenidən küfrə sövq etmək istəyərlər sizləri. Yəni, o paxallıqdan ki, müsəlmanlar iman gətiriblər Allaha, onun peyğəmbərinə, kitab əhli, Yahudi və xaçpərəstlər buna görə nə edirlər? Sizi deyir, təzdən o küfrə sönük, içindəkilərində olan həsədə, paxıllığa görədir. Həsədin, qardaşlarım, bir çox əlamətləri var. Hansı ki, bu əlamətlər barəsində imamlar danışıblar. Və deyilib ki, birinci odur ki, səninlə eyni səviyyədə olan insanın xətalarına sevinməkdir. Bu, həsədin insanda paxıllığın olmasının əlamətlərindəndir. Hər hansı bir qardaşda ayağı büdrədikdə, nəysə bir xəta edəndə sanki sən sevinirsən, yerə göyə sığmırsan ki, o xəta eləyib, günah eləyib. Hər yerə yayırsan onu. Əldən gedirsən ki, onun o səhvini, o xətasını yaymaya hər yerə, biyabır eləyim onu. Məqam düşüb əlimə. Bu insanın nədir? Həsəd paxıl olduğunu göstərir. Onun tənqid olunmasına insanın sevinməsi. Kimsə onu tənqid edirsə, sən sevinirsən buna görə.
Bəlkə də büruzə vermir, amma içində deyirsən, ayda, nə yağ kimi yayılır. Hə? Pisləyirlər onu. Söyürlər onu. Sən xoşuna gəlir. Allahu akbar. Deyir ki, onun haqqında soruşanda pisləyirsən onu. Gəlib soruşurlar, filan qardaşı görməmsən necədir? Əşi, filan kəsə deyirsən. Bu da qalır belə, əşi, bu nə demək istəyir bu ilə? Sonra deyir ki, onun fəzilətindən heç vaxt danışmaq istəmirsən. Xoşuna gəlmir. Onun hər hansısa bir məclisdə iştirak etməməsinə sevinirsən. Və yaxud da onun elminin az olduğunu istehza ilə lağa qoymaq. O nə bilir? Onun bildiyi var ya. Heç nə bilmir, heç nə oxumayıb, heç nə öyrənməyib. Ona sual verildikdə həsəddən, paxıllıqdan insanın nə etməsi? Sıxılması. Onun səhv olduğunu, yəni onun dediklərinin səhv olduğunu isbat etməyə insanın nə etməsidir? Çalışmasıdır. Buna səy göstərməsidir. Bunlar hamısı əlamətlərdir, qardaşlar. Hamısının da daha çox əlamətlər var ki, hansı ki, bunlar insanın qəlbində həsədin, paxıllığın olduğuna dəlalət edir. Onun insan özünü nə etməlidir? Bu həsəddən təmizləməlidir qəlbini. Və dediyimiz kimi əvvəldə də, qardaşlarım, yəni həsədlə qibtə ayrıdır. Qibtə müəyyən hallarda Peyğəmbər sallallahu aleyhi ve sellem bizlərə icazə verib qibtə etməyə. Və necə ki, gəlib ki, hədislərdə ki, iki fəzilət sahibindən başqa heç kəsə həsəd, yəni qibtə etmək olmaz. Yəni caiz deyil, icazəli deyil. Onlardan biri deyir Allah Rasulü ki, Allah tərəfindən bir kimsəyə Quran biliyi verilə və o da gecə gündüz Allahın kitabını oxuyur. Allahın kitabını oxuyur. Və bu da ona qibtə edərək deyir ki, kaş ki, bu neymət mənə də verilərdi, mən də Allahın kitabını bu cür oxuyardım. Və yaxud da Allah tərəfindən bir kimsəyə var dövlət verilmiş və o da gecə və gündüz Allah yolunda bu maldan nə edir? Sərf edir. Allah yolunda xərcləyir. Və ona baxan da deyir ki, əgər məndə də bu var dövlət olsaydı, mən də Allah yolunda nə edərdim? Sərf edərdim, xərcləyərdim. Və Allah Rasulü buyurur ki, bu iki kimsə əzr baxımından hər ikisi də eynidir. Yəni, digəri isə onda o şeylər olmasa da belə, lakin saf niyyəti ona o savabı nə edir? O mükafatı ona gətizdirir. Çünki biz həmişə deyirik ki, Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, niyyət önəmlidir. İnsanın niyyəti bütün əməllərdən öndədir. Sən əməl etməsən də belə, niyyətin varsa, o niyyətin sənin üçün əməl edir. O savabı gətirir sənə. Ona görə də görürsən ki, əgər bir kimsə gecə namazlarını qılırsa, yatıb qalırsa, o gecə namazı ona savab kimi yazılır. Və yaxud da evdən çıxmısan, niyyətlə gəlmirsən, işə namazını qılmaq gecikdinsə, o savab kimi sənə yazılır. Həmçinin də bu da. Həmçinin də bu da, hansı ki, insanın təmiz qəlblə niyyət etməsi ki, bəli, onda olan o Quran oxumaq, Quran bilgisi və yaxud da var dövlət məndə də olsaydı, mən də Allah yolunda bunları edərdim. Hətta o şeylər sənə verilməsə də belə, insan buna görə savab və mükafat qazanır. Və həmçinin də Allah yolunda Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, hər bir mömində olmalıdır Allah yolunda vuruşub şəhid olmaq, yəni cihad sevgisi. Ona görə də hətta o şey səndə baş verməsə də belə, sən öz yatağında ölsən də belə, qocalıb ölsən də belə, Allah subhanahu ta'ala o niyyətinə görə sənə mükafat və savab yazacaqdır. Bu başqa bir dinlərdə belə bir şey yoxdur. Bu İslam dinində də hansı ki, Allah subhanahu ta'ala bu cürdən müsəlmanları nə edir? Fəzilətləndirir, onları ucaldır bu neymətlərlə. Bu həsəd haqqında qısa bir məlumat idi. Allah subhanahu ta'ala dua edirəm ki, Allah ta'ala bizi böyük və kiçik günahlardan qorusun. Həsəd kimi, qeybət kimi, yalan kimi böyük günahlardan bizləri qorusun. Dua edirəm ki, Allah subhanahu ta'ala bizlərə haqqı haqq olaraq göstərsin, bu haqqa tərəf yürüməkdə bizə yardımcı olsun. Batılı batıl olaraq göstərsin, bu batıldan uzaqlaşmaqda bizə yardımcı olsun. Və dua edirəm ki, Allah subhanahu ta'ala bizləri eşidib və faydalanan qullarını etsin. Allah sizdən razı olsun. Kimin nə sualı varsa verə bilər inşallah.